Sokar ekoloji təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hər il yeni layihələr həyata keçirir və ətraf mühitin qorunması sahəsində mühüm addımlar atır. Ətraf mühitin qorunması istiqamətində qarşıda duran vəzifələri həyata keçirmək və ekologiya sahəsində idarə etmə strukturunu təkmilləşdirmək məqsədi ilə 2008-ci ildə Sokarın ekoloji siyasəti təsdiq olunub. Əsas ekoloji göstərici olaraq sıfır tullantı prinsipi qəbul edilib. Bugün ətraf mühitin mühafizəsinə xüsusi diqqət yetirilir. Ətraf mühitin və ekoloji durumun sağlamlaşdırılması, təhlükəsiz iş şəraitinin yaradılması hər bir idarə və müəssisənin fəaliyyətində başlıca məqsəddir. Sokarın fantana qarşı dağ mədən xilas etmə hərbiləşdirilmiş hissəsi də ətraf mühitin qorunması istiqamətində mühüm addımlar atır, yeni layihələr həyata keçirir. Belə layihələrdən biri də hərbiləşdirilmiş hissənin əməkdaşları tərəfindən 21 sentyabr Dünya Təmizlik Günü münasibəti ilə ətraf mühitin mühafizəsi ilə bağlı könüllülük hərəkatının gerçəkləşdirilməsidir. Sentyabrın 27-sində layihə çərçivəsində idarənin yerləşdiyi ərazidə olan Zabrat gölünün ətrafındakı 1 hektar ərazinin məişət tullantılarından təmizlənməsi aksiyasına start verilib. Abadlıq işlərinə hərbiləşdirilmiş hissənin əməkdaşları və Balaxanı Oil şirkətinin nümayəndələri ilə yanaşı ətraf ərazidə yaşayan sakinlər də cəlb olunublar. Qeyd edək ki, layihə çərçivəsində ətraf ərazidəki sakinlərin ekologiyanın qorunması və ekoloji mədəniyyətin formalaşdırılması mövzusunda maarifləndirilməsi nəzərdə tutulur. Tədbirin əsas məqsədi inzibati binanın ərazisində yaradılmış sağlam mühitin ətraf əraziləri də əhatə etməsinin təmin olunmasıdır. Sokarın fantana qarşı dağ mədən xilas etmə hərbiləşdirilmiş hissəsinin əməyin ətraf mühitin mühafizəsi və təhlükəsizlik texnikası şöbəsinin rəisi Bədirxan Bədəlov məlumat verib ki, əsrin müqaviləsinin 25-ci il dönümü və neftçilərin peşə bayramı ərəfəsində Sokarın prezidenti Rövnəq Abdullayev və şirkət rəhbərliyinin nümayəndələrinin iştirakı ilə Sokarın fantana qarşı dağ mədən xilas etmə hərbiləşdirilmiş hissəsinin Sabunçu rayonunun Balaxanı qəsəbəsində yerləşən yeni inzibati binasının əsaslı təmirdən sonra açılış mərasimi keçirilib. Hərbiləşdirilmiş hissə tərəfindən ətraf mühitin mühafizəsinə xüsusi diqqət yetirilir. Ərazidə yaşayan sakinlər arasında ətraf mühitin və ekologiyanın qorunması istiqamətində maarifləndirmə tədbirləri də aparılır. Lazımi köməkliklər göstərilir. Zabrat gölü sahili ərazisinin təmizlənməsi ilə bağlı aksiyanın keçirilməsi hərbiləşdirilmiş hissənin əməkdaşı Əfsanə Zeynalı tərəfindən irəli sürülüb və rəhbərlik tərəfindən dəstəklənib. Aksiyanın təşəbbüsçüsü hərbiləşdirilmiş hissənin mühəndisi Əfsanə Zeynalı qeyd edib ki, gölün ətrafında mövcud olan vəziyyət sakinlər də çox narahat edirdi. İllərdir yığılıb qalan tullantılar insanlar üçün təhlükə mənbəyi idi. Burada yaşayan az yaşlıların gələcəyini nəzərə alaraq bu aksiyanı reallaşdırmağa qərar verdik. Əsas məqsədimiz burada olan plastik tullantıların təmizlənməsi deyil, gələcəkdə ərazidə əsaslı ekoloji təmizlənmə aksiyalarını reallaşdırmaqdır. Tədbirin təşkilatçıları hər kəsi bu aksiyaya qoşulmağa və Zabrat gölü sahili ərazisinin təmizlənməsinə, gələcəkdə bu ərazidə iri miqyaslı abadlıq işlərinin aparılmasına öz töhfələrini verməyə çağırıblar. Sokarın fantana qarşı dağ mədən xilas etmə hərbiləşdirilmiş hissəsinin 60-a yaxın əməkdaşının qatıldığı bu ekoloji aksiyada ərazidən toplanan 70-ə yaxın polietilin torbalara doldurularaq təmiz şəhər ASC-nin Balaxanı bərk məişət tullantılarının çeşidlənməsi zavoduna təhvil verilib. Könül Əliyeva, Orxan Vahidoğlu, Samir Paşayev, İki Sahil TV.